Gün ərzində paytaxtda və Şəmkirdə piyadaların ölümünə səbəb olan yol nəqliyyat hadisəsi baş verib. Sürücülər kimi yol hərəkət iştirakçısı olan piyadalar tərəfindən yol hərəkət qaydalarının pozulması məsuliyyət yaradır. Tez-tez baş verən piyada vurma hadisələrində tərəflər təqsiri bir-birinin üstünə atsa da yol hərəkəti qaydaları qanunla tənzimlənir. Bu o deməkdir ki, piyada vurma hadisəsi baş verən bütün hallarda avtomobil sürücüsünü günahlandırmaq olmaz. Piyadalar da yol hərəkəti iştirakçısı olduğu üçün İnzibati Xətalar Məcəlləsinin 338-ci maddəsində piyadaların məsuliyyətini müəyyənləşdirən hallar nəzərdə tutulub. Yol müəyyən olmayan yerdə keçmək, svetofor qadağanıcı siqnalının tələbinə riayət etmədən qırmızı işıqda yolu keçmək, təcili yardım avtomobilinin operativ nəqliyyat vasitələrinə yol verməmək və s. Bax, bunlara görə piyadaların da məsuliyyəti var. Cəmi 20 manat cərimədir. 80 km saat və daha yuxarı sürət müəyyən olunan yollarda piyadanın yolu müəyyən edilməyən yerdən, yəni piyada keçidi olmayan yerdən keçməyinə görə 40 manat cərimə müəyyən olur. Velosipedçilər və moped idarə edən şəxslər tərəfindən yol hərəkəti qaydalarının pozulmasına görə də cərimə nəzərdə tutulur. Zərər çəkmiş şəxsin sağlamlığına yüngül bədən xəsarətinin yetirilməsinə və ya zərər çəkmiş şəxsə maddi zərər vurulmasına görə 80 manatdan 100 manata dək məbləğdə cərimə edilir. Piyadalar tərəfindən yol hərəkəti qaydalarının pozulması zamanı cərimədən başqa ağırlaşdırıcı hallar kimi daha da kəskin cəza növləri tətbiq edilə bilər. Piyadanın təqsiri üzbatından yol nəqliyyat hadisəsi baş verib cinayət xarakteri nəticə olarsa, onda piyada üçün də cinayət məsuliyyəti var. Cinayət məcəlləsində 267-ci maddə var. Orada sürücüdən, avtomobil sürücülərindən başqa, bax, velosiped sürücüsü, piyada, moped idarə edən şəxs, malqara ötürən şəxs, bunların təqsir ucubatından cinayət xarakterli hadisə baş verib, insan ölümü olarsa, bunlar üçün cinayət məsuliyyəti var, orada azadlıqdan məhrum etmə cəzası da var. Ekspert Ərşad Hüseynov deyir ki, bəzən piyadaların səhvi də müəyyən səbəblərdən olur ki, burada onların da təhlükəsizliyi nəzərə alınmalıdır. Çünki baş verən hadisələrdə təkcə yol hərəkəti iştirakçıları deyil, həm də bu şəraiti yaradan və ya şəraitsizliyə səbəb olanlar da təqsirli sayılır. Belə ki, keçid xətlərinin və ya yol nişanlarının dəqiq görünməməsi, küçə və keçidlərin aydın işıqlandırılmaması da belə hadisələrin baş verməsində rol oynayır.